Və əlbəttə ki, indi müəyyən istirahətdən sonra yeni hazırlıq prosesinə start veriləcək. Həm Avropa, həm dünya çempionatlarına hazırlıq işləri gedəcək və əlbəttə ki, növbəti Olimpiya oyunlarına da biz indidən hazırlaşmalıyıq. Bir neçə idman növündə nəsillər dəyişməsi prosesi gedir. Ona görə təbii ki, növbəti Olimpiya oyunlarına biz bu prizmadan yanaşmalıyıq və xüsusilə uşaq yeniyetmə idmanına bundan sonra da diqqət göstərilməlidir. Nəzər alsaq ki, idmanla məşğul olmaq üçün indi ölkəmizin hər bir yerində gözəl şərait var. İdmana rəhbərlik edən qurumlar arasında koordinasiya işləri düzgün qurulubdur. Federasiyalar, klublar uğurla fəaliyyət göstərir. Nəzərə alsaq ki, hər bir Olimpiya oyunlarından sonra xüsusilə ölkəmiz üçün uğurlu oyunlardan sonra idman bölmələrinə uşaqların yeniyetmələrin axını müşahidə olunur və mən əminəm ki, növbəti Olimpiya oyunlarına hazırlıq prosesi də ardıcıl aparılacaq.